Ötən gün 6-cı çağırış Milli Məclisin yeni tərkibdə ilk iclası keçirilib. İclasda parlamentin yeni spikeri, sədr müavinləri və komitə sədrləri müəyyənləşib. Bəs Milli Məclisin deputatlarının maaşı nə qədərdir? Azərbaycan Respublikası Milli Məclisi deputatının statusu haqqında qanunun 21-ci maddəsinə əsasən Milli Məclisin sədri 2475 manat, sədrin birinci müavini 2227 manat, Milli Məclis sədrinin müavini 2103, Milli Məclisin komitə sədri 1980, komitə sədrinin müavini 1856 manat, sıravi deputat isə 1732 manat maaş alır. Milli Məclisin sədri, onun birinci müavini və müavinləri, Milli Məclisin komissiya sədrləri, onların müavinləri, Milli Məclisin deputatları deputatlıq səlahiyyətlərinin yerinə yetirilməsi ilə əlaqədar xərclərin ödənilməsi üçün vəzifə maaşlarının 50% məbləğində vergidən azad olunan aylıq pul təminatı alırlar. Bu məbləğ nəzərə alınarsa, parlamentin sədri 3712 manat 50 qəpik, sədrin birinci müavini 3340 manat 50 qəpik, Milli Məclis sədrinin müavini 3154 manat 50 qəpik, Milli Məclisin komitə sədri 2970 manat, komitə sədrinin müavini 2784 manat, sıravi deputat isə 2598 manat maaş alır. Həmçinin bayram günlərində deputatlara 700 manat bayram pulu verilir. Bundan başqa deputatlar 3 aylıq yay tətili üçün rəsmi maaşlarından əlavə 3 aylıq maaşlarının məbləği qədər məzuniyyət və istirahət pulu alırlar.